bir neçə cümlə də bir məsələ ilə bağlı sözümün sonunda işarə eləmək istəyirəm ki, məlum olduğu kimi qonşu ölkələrdə dünyanın bir çox yerində koronavirus infeksiyası yayılıb və ona qarşı da mübarizə aparılır hər yerdə və Azərbaycanda bu xəstəlik geniş yayılmayıbsa da, amma hər bir halda qorunmaq lazımdır deyə müxtəlif yerlərdə profilaktik tədbirlər həyata keçirilir. Təhsil müəssisələrində bilirsiniz ki, bir həftə dərslər dayandırıldı, dərslər orta istər, ali məktəblərdə və məscidlər də insanların kütləvi toplaşdığı bir yerdir deyə ehtiyat tədbirlərinə ehtiyac var və bu məsələ müzakirə olundu və bəzi tövsiyələr edildi ki, dindarlara da biz bunu çatdırırıq. Ümumiyyətlə belə bir qayda var dinimizdə ki, ehtimal olunan zərəri dəf eləmək vacibdir. Yəni, hər hansı bir sahənin mütəxəssisi bir məsələ ilə bağlı bir söz deyirsə, buna itayət etmək dini bir hökmdir insanın boynunda. Yəni, bir həkim deyirsə ki, bunu eləməlisən, sənə vacib olur onu icra eləmək. Həkimlər də tövsiyələr eləyirlər, məsciddə əvvəla profilaktik tədbirlər, dezinfeksiya həyata keçirilib bir dəfə, bundan sonra da yəqin olacaq. Ümumiyyətlə, məsciddə gələndə bir-birinizlə sıx təmasdan çəkinmək öz yaxşı olar. Hədislər də var da, mən deməyə ehtiyac görmürəm. Peyğəmbər özü də buyurur ki, məsələn, filan xəstəlikdə olan insandan biraz məsafədə davranın. Özü xəstə olan insanlar, özündə xəstəlik əlaməti hiss eləyən insanlar, ümumiyyətlə, cəmat içində görünməsə yaxşıdır. Hətta müştəhidlər fətva verib ki, bir insan bu virusa yoluxubsa, başqasını yoluxdurursa, ona nəsə olursa, onun diyəsi, qan bahası bunun boynunadır. Yəni, bu ödəməlidir. Bu ciddi məsələlərdir. Düzdür, belə qorxuya, xofa, panikaya ehtiyac yoxdur. Bizdə bu olmasa da, amma məscidlərdə hər bir halda riayət eləmək olar. Mən düşünürəm ki, zərurət olmadan kütləvi tədbirlər məscidlərdə bir müddət zəruri olmayan kütləvi tədbirlər təxirə salınsa daha yaxşıdır, qısa bir müddət üçün. Yəni, çalışaq ki, özümüz özümüzü qoruyaq. Bu həm ağlın tələbidir, həm dinin tələbidir. Təbii ki, bəzi yerlərdə şaya yayılıb ki, məscidlər də bağlanır filan. Belə bir şey yoxdur, məscid bağlanmır. Amma özümüz müəyyən ehtiyat tədbirləri görək və çalışaq ki, hər zərurət oldu, olmadı. Çox da kütləvi tədbirlər hər yerdə keçirilmə bir qədər yoluxma riskini artıra bilər. Bir daha deyirəm, Azərbaycanda belə bir ciddi bugün təhlükə yoxdur, amma ilk mərhələdə hələ yayılmamışdan qabaqlayıcı tədbirlər görürlərsə, yayılma riski azalır xəstəliyin. Ona görə də bir daha deyirəm, biz bir din xadimi olaraq insanlarla ki təmasdayıq, məclislərdə, bu məsciddəki xütbələrdə də çalışacaq ki, bunu insanlara çatdıraq. Cümə xütbələri ilə də bağlı Qafqaz Müsəlmanlar İdarəsindən də tövsiyələr olub ki, bir qədər qısaldıla bilər, yəni xütbələri qısaldıla bilər, ümumiyyətlə, yəni ehtiyat tədbirləri hər bir halda görün, özünüzlə özünüzü qoruyun. Allah bütün bu xəstəliyə dünyanın hər yerində yolxan insanlara şəfa versin. Allah bütün insanları, bizim xalqımızı da bu bəladan qorusun. Bu dindarlarda olur. Məsələn, bir illik proqram, namazları vaxtında qılacam, filan işləri görəcəm, filan başlayır. Bir dənə yerdə vacib iş gəlir qarşıya, deyir, yox, eləmirəm bunu. Vacib işi, mənim proqramım var. Eləmir, dərd də budur ki, nəfsi keyf eləyir. Mən namazımı vaxtında qılıram. Bundan günah eləsəydi, peşman olardı. Bunu özünə fəzilət bilir. Başqa bir, Allah belə də imtihanlar eləyir. Vacib işi gətirir, toqquşdurur, sənin o könül, nəfsin keyfləndiyi bir yaxşı işlər var, eləyirsən. O ilə gətirir, xoşluğa gəlməyən bir yaxşı işi salır o vaxt Allah. İndi görürüm, yoxla özüm. Əl çəkmir, yox, mən bu işi görürəm. Çünki onun meylinə müvafiqdir, meylinə uyğundur. Qəlb təmizdən, məsələn, nə yaxşılığı töksən o qabın içinə çirkləndirəcək. Çirkləndirir də. Ona görə də eyblərinizi görün. Eyblərinizlə məşğul olun, bizə deyiblər. Ümitsizlik deyil bu. İnsan eyblərini görüb rəhmətə pənah aparmalıdır. Ümidi ümitsizlikdən doğmalıdır. Yorulmuşam bu sözü deməkdən özümə. Vallah. İnsanın ümidi, Allah sən məni bağışda filan filan. Amma namazım da var. Bu amma var beynimizi. Dilə gətirməyə bilərik. Amma içimizdə fikrim. Amma mənim o qədər də pis adam deyiləm. Vəssalam. Rəhmətə belə ümid eləmirlər. Rəhmətə ümid tam özündən ümitsizlik şəraitində yaranır.
Başqa cür rəhmət ümid eləməyin mexanizmi yoxdur. Eybə bax, eybi bu araşdır, amma məyus olmaq şərtini, niyyəti ilə yox, nəticəsində məyus olmayasan. Həmişə pisliklər və bax, Allahın böyüklüyünə bax ki, Allaha borcluq hissəndə olsun. Nəfs hər bir yaxşı işimizə müdaxilə eləmək istəyir və çox vaxt eləyir. Birinin səhvliyini birinə sübut elədi, sizə Allaha and verirəm, nəfs kef eləmir. Sübut elədim onu. İndi qəbul elədi. Haqqpərəst oldun, qəlbin kef eləyir. O kef bizim evimizi yıxır. İndi baba, mən danışıram, indi özümdən danışım, birinci növbədə özümdən danışım. Nə qədər adam qulaq asır, bayırda da insanlar durub qulaq asır. Söhbət eləyirəm. Bir an beynimdən keçsə, nəfsim keyf eləsə ki, bu qədər adam məni dinləyir. Məsələn. Fikir gələ bilər insana, fikir gələ bilər, amma insan diqqətli olsun, müğayət olsun. Qiyamət günü mənim bütün çıxışlarımı gətirəcəklər. Neçə min saat danışmışam, başqa işdə əlimdən gəlmir, elə danışa bilirəm, danışmışam, Allah bilir. Valla bunu səmimi deyirəm ki, qorxuram ki, bir kəlmə onun içindən mənim dərdimə dəyən bir söz olmasın. Yatırıb qoyurlar qarşıma ki, bax görsən nəfs burada, orada şəffaflaşıraq hər şey. Kef eləyirdim də danışa-danışa ki, məni dinləyirlər. Məsələn, mən söhbət mənim kimilərdən gedir. Görsən, neçə saatdan, çünki əlaməti də budur ki, özün adam olmadın axı. Bu qədər danışan adam, sən düz danışsaydın, gündə harada idin sən, amma harada qalmışsan. Ona görə də yaxşı adam daha çox qorxmalıdır ki, nəfs yaxşılıqlarına sahiblənir. Nəfs yaxşılıqlarını özünküləşdirir. Yaxşılıqlarını bu şəkildə zay eləyir. Bir dəqiqə özün-özü yerində oturda bilərsən. Sən yaxşı iş gördün, öz yaxşı işi və bax, deyirəm, buna deyirsən yaxşı iş. Hər bir yaxşı iş. Lazım olan qədər elədin, Allahın əzəməti müqabilində elədiyin çəkisi nə qədərdir? Çox yaxşı əməllərimizi təhlil eləsə görərik ki, asan yollar seçmişik, istedadlarımıza, meyillərimizə uyğun yaxşı işlər görmüşük. Allah haqqı elədi. Allaha and içirəm qətiyyətlə ki, belədir. Mən özümə deyirəm, bax, sən öz, bu yoldur da deyirəm sizə, kiçik qardaşınız kimi deyirəm. Sən özümə deyirəm ki, sən pis adamsan, bilirəm, mən özüm tanıyam, mən pis adamam. Mən yaxşı işlə görürəmsə, mütləq nəfsimin nəsə qazancı var orada. Qazanc maddi deyil ki, təkcə. Bilirsiniz, nə qədər hilələr qurur ki, oradan nəsə qazancı əldə eləsin. Deməli, mən arxain deyiləm özümdən, yaxşı işlərimdən. İmam Sadiq əleyhissalama bax, inni zəninun alə nəfsi. Mən həmişə nəfsimdən bədgümanam. Bir dənə namərd adamla qonşu olarsan, necə biz qonşuyuq namərd bir düşmənlə, hər dəfə qorxu, ehtiyat, qorxu o mənada yox, ehtiyat ki, bundan nə desən gözləmək olar. Hər cür zərbə vura bilər. İnsan bu halda nəfsi ilə davranmalıdır. Və bu belədir də həqiqətən. Bədgüman olmalıdır özünə qarşı. Yaxşı iş görəndə desin, yox, mən sənin nəfs tanıyıram. Sən mütləq, yox, yox, mən qarışmamışam, yox, inanmıram sənə. İnanmıram. Nə qədər o özünü öldürsə də bu ona inanmamalıdır. Xəyanətkar bir düşmən var içimizdə. Allah şahiddir ki, puskudadır. Gözləyir biz yaxşı iş görək, o yaxşı işi götürsün özünə tərəf. Bu cür nə davranaq özümüzdən? Puskuda içimizdə bir düşmən var. Yəməlu əmalu salihə, ələləssalam həmmam xütbəsində bunu deyir. Və huvə alə vəcəl, yaxşı iş görür, amma həmişə qorxu içindədir ki, olmayan nəfsim qarışar, deyər, bunun üçün belə desinlər, bunun üçün elə desinlər, bunu belə tərifləsinlər. Haradasa bu yaxşı işimdən istifadə edeyim, hansısa mübahisədə özümü təmizə çıxartmaq üçün, bilirsiniz, nə böyük siyahları var nəfsim müdaxilə eləmək üçün? Özümə başda və sizin hamınıza müraciət eləyərək bu sual verirəm. Siz çəkinmirsiniz ki, qiyamətdə Allah namazlarınızı gətirər, deyər, mənə bu namazı qıldın.
Şübhəsiz Allah bir dəfə adam öz-özünü təftiş eləyəndə utanıb çəkinmir ki, bunu sən qıldığın namaz bu idi mənə, ibadətin bu idi. Namaz o zaman namazdır ki, namazı qutaran kimi desən, əstəğfirullah, Rabbi və tövbə, ilahi, gücümü verdim, bunu çıxartdım orada, bağışda. Xəcalətim daha da artdı, güya mən yaxşı iş görmək istədim, sənə ibadət elədim, xəcalətim daha da artdı, daha da ayıb oldu mənim üçün. Və bu ayıblıq hissi Allah-insan münasibətində çox mühümdür. İstiğfar halı burada yaranır. Və Rəcəb ayıdır da, Rəcəbin zikirlərini bilirsiniz də, əstəğfirullah və əsəluhu təvbə. Əstəğfirullah zəlcəlali vəl ikram min cəmiəz zunubi vəl asam. Bu halı yaradın özünüzdə. Ramazan ayına hazırlıq, bax bu günahkarlıq halı. Günahkarlıq, üzrxahlıq halı. Üzrxahlıq halı. Məsələ bir işi görmək deyil, onu necə eləməkdir, necə icra eləməkdir, necə Allaha təqdim eləməkdir. Ümumiyyətlə, sual verirəm, bu sualdan sonra yəqin başlar hamısı aşağı getməlidir. Fiziki mənada yox, vacib deyil, baş aşağı sal adam. Amma mənəvi mənada başlar aşağı getməlidir. Ümumiyyətlə, biz Allaha nə qarşılıq verə bilərik insan olaraq? Ümumiyyətlə, hansı qarşılıqdan söhbət gedib? Ümumiyyətlə, kim bizə dedi ki, biz qarşılıq verə bilərik? Aləmin hesab kitabı çox dəqiqdir, çox... Bəzi cihazlar olur, onun ehtiyat hissələri, zapkəsləri, detalları millimetrlə olmalıdır. Bir az böyük olsa alınmır, bir az kiçik olsa, boltla qayka necə olur? Dəqiqliyi var burada. Əməllərin də mənəvi aləmdə belə dəqiq hesabı var. Ona görə deyək, diqqətli olun. Diqqət, diqqət, diqqət. Çox diqqətli olun. O Peyğəmbər ki, deyir, mən heç, mən sənə ibadət eləyə bilmədim. Nəuzubillah söz oyunu oynayır. Peyğəmbər həqiqəti ifadə edir. Peyğəmbər məxluqatın əşrəfi, varlığın ən üstünü bu günahkarlıq hissi ilə yaşayır. Və Allah deyir ki, sənin elə nəyin var bu günahkarlıq hissində? Sən hamıdan çox günahkar özü hiss edirsən, deyəm, mən də hamıdan əziz səni tuturam. Başqa söhbət var və? Sən gecə namazı qılırsan, sən filan edirsən, sən Peyğəmbərsən də bu qədər işlər görürsən. Bunları tərəzinin bir gözünə qoy, Peyğəmbərin bütün bunlardan sonraki halı var ki, mən heç, və mən heç istəyir, o ibadətlər yox. O ibadətlər bu mən heç hissini insana aşılamaq üçündür. Neçə dəfə demişik ki, Həzrət Əlinin ən böyük dərdi, qayğısı buydu ki, ilahi görəsən, mən müsəlman olaraq öləcəm, yoxsa dinsiz dünyadan köçəcəm. Bu, Əmir Əl-Möminin dərdidir, bilirsiniz, həyatının dərdidir. Bu, sizə bəs eləmir ki, buyurur ki, İrxəm mən rəsu malihir rəca, rəhm elə o kəsə ki, malik olduğu şey nəyi varsa ümididir. Əl-Əl-Əsəlamın artıq olacaq yox. Nəyim var mənim? Ümiddən başqa heç nəyə. Niyə, ya Əmir Əl-Möminin, sən zərbə vurmusan bir dənə? Ki, Peyğəmbər buyurur ki, sənin bir zərbən qiyamətə qədər insan və cinni ibadətindən üstündür. Sən üzüyü vermisən namaz üstü Allah Quranda ondan danışıb. Niyə? Niyə? Ona görə ki, Həzrət Əl-Əl-Əsəlam bu işləri gördüydən sonra deyirdi, mən hiss eləyə bilmədim. O işlər ona görə qiymətliydi. O işlər öz-özlüyündə qiymətli deyildi. Çox adam çox zərbə vurub. Əli zərbəni vurur, deyir ki, mən yenə heç nə eləyə bilmədim. Ona görə deyir ki, bu zərbə üstündür. Bu zərbə, bu zərbənin üstünlüyü bundadır ki, daha böyük iş gördüyücə, daha günahkar hiss eləyir özünü. Deyirsən ki, mən filan kəsə qarşılıq verəcəm məsələn. Bir dənə xırda iş görürsən, görürsən, yox, qarşılıq olmadı. Bir az böyüdürsən. Bir az böyüdürsən. Sən böyütdüyücə o lütfünü artırır, o lütfünü artırır. Böyük işlər gördüyücə daha da aciz olduğu hiss edirsən. Elə deyil, elə deyil. Məntiq budur. Nə qədər işin böyüyürsə, görürsən ki, xeyli iş, amma qarşılıq deyil, onda daha çox günahkar özü hiss edirsən.